Qəbul zamanı Nazir regionda yerləşən rayonların Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmaili rayonlarının vətəndaşlarını qəbul edib. Əsasən qəbula gələnlər kənd yollarının yararsız halda olmasından şikayətləniblər. Qrupa olan demiryollar kəsilir və magistral Zaqatala Balakən yoluna da 18 km yerləşdirilir. Bu yol 70-ci illərdə çəkilən bir yoldur. Çox pis vəziyyətdədir, belə adam deyiləsi deyil. Amma kəndimiz Gürcü dili olduğu üçün, məktəbimiz Gürcü sektoru olduğu üçün Gürcüstandan çox parkalarımız gəlir bizə. Hədsiz dərəcədə bu yaxınlarda olan səfər nümayəndəsi gəlmişdi. O qədər qonaqlar qəbul edirik, amma Azərbaycanın belə bir inkişafında bu yoldan keçəndə həqiqətən biz daxilən xəcalət çəkirik. Ziya Məmmədov yolların bir ölkənin iqtisadiyyatında ən vacib rola malik olduğunu qeyd edib. O cümlədən zəlzələ zamanı zərər görmüş Zaqatala-Balakən yolunun təmir bərpası istiqamətində də müəyyən tapşırıqlar verib. Çox narahat olmuyor. Cəmatı da deyim ki, söz verdilər ki, dərb edəcək və gələcəkdə də əsas müdərdir. Yaxşı, amma sən təcili bərpası ilə məşğul olun. Daha nələrdə səhvəyəsə başlayın. Bu məcəl olacaq, dərb edilməyəm. Ağır maşınları da çalışıb, durmadan artıq bıraxmıyorum. Nazir Azərbaycanın magistral yollarının təmirinin addım-addım həyata keçirildiyini bildirib. Ziya Məmmədov əsas diqqətin İpək yolu üzərindəki yollara ayrıldığını vurğulayıb. O, bu yolların təmiri və 4 zolağa keçirilməsi istiqamətində işlərin görüldüyünü diqqətə çatdırıb. Həmçinin qəbula gələnlər də şikayətlərini nazirə çatdıra bildiklərinə görə razılıq ediblər. Zaqatala rayonundan Beritminə kəndindən gəlmişik. Eşidlərdə ki, Ziya müəllimlə görüş keçirilməlidir. Adımızı yazdırdıq və bugün artıq biz buradayıq. Ziya müəllimlə görüşdük. Allah canını sağ eləsin. Yəni, kəndimizdə asfaltın tökülməsi ilə əlaqədar idi bizim problemimiz. Müsbət həll olunur demək olar. Bizim bugünkü gəlişimiz Zaqatala şəhərinin uzun müddət öz həllini tapmayan keçidlə bağlı idi. Sağ olsun, Cənab Nazir bizi qəbul elədi və bizim xahişimizi nəzərə aldı. Söz verdi ki, bu yaxınlarda həmin keçidin tikintisinə başlayacaq. Nəqliyyat Naziri qəbul zamanı şikayətlərin həlli istiqamətində öz tövsiyə və tapşırıqlarını verib. Pərvanə Mustafayeva, Məmməd Məmmədov, Raqib Cəfərov, Kanlis Xəbər.